Uşaq salır bir şeyi sındırır, ana deyir, əllərin quruyardı məsələn. Bahalı bir şeydir. Başa düşmür ki, Allahla uşaq şərikdir o işdə. Allah, bu qab sınmasa bəlkə başını sınacaqdır məsələn. Əlin sınacaqdır. İnsan həyatda çətinlik olduğunu qayda kimi qəbul eləməsə, hey təqsirkar axtaracaq hər bir halına. Hey onu bunu qınayacaq. Müəllifi Allahdır bu həyatın. O tənzimləyir həyatı. Dünya bəla evidir. Dünya sıxıntı evidir. Onu bilsin ictimai münasibətlərin üzərində. Gəl maşını vuranda düşüb dava eləməyəcəksin. Elə adam var burada maşını vuranda desin ki, halal xoşun ki. Bu həyatda qaydadır. İndi o səhv edib onun nəsiyyət edirsin, biraz diqqətli sür maşını. Bundan o önə bir söz deməzsən. Gözləməzsən ki, bu Allahdan mənə tərəf gələn bir hadisədir. Bu olmasaydı başqa bir şey olacaqdı. Adam həyatla barışsın gərək, həyatla küsülü halda yaşamasın. Sınmasın, gəmiləri batmasın, qəmli statuslar yazmasın, gileyli sözlər danışmasın, möhkəm olsun, ayaq üstə dayansın, mərdanə davransın çətinliklərlə, zarıyaraq yaşamasın. Bilmirəm, bu xüsusiyyətlər kimi üçün sahib Həzrət Əleyhisselam? Təqvalılar hər halda belə olar. Buyurur ki, nəzələt ənfusuhum minhum fil bəla, kəlləti nəzələt fil rəxa. Deyir, fərq yoxdurların halında. Bəla və asayiş halında eyni haldadılar. Fərqi yoxdur. O qədər aramdır.